Ermənistanda qoşunların hazırlıq vəziyyətinin qəfil yoxlamasına başlanılıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepanyan məlumat verib. Mətbuat katibi bildirib ki, yoxlamalarda birinci eşelonun birləşmələri, hərbi hissələr və mərkəzi tabi olan qüvvələrin bir hissəsi iştirak edir. Stepanyan bildirib ki, sözü gedən birləşmələr yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib, onların döyüş qabiliyyəti, gərgin vəziyyətdə sürətli fəaliyyət qabiliyyəti yoxlanılır.